Milli Elmlər Akademiyası rəisət heyətində ümummilli lider Heydər Əliyevin vəfatının 14-cü il dönümü münasibəti ilə tədbir keçirilib. Tədbirdə Ulu Öndərin Azərbaycan dövləti və xalqı qarşısında xidmətlərindən ölkənin inkişafına göstərdiyi diqqət və qayğıdan danışılıb. Tədbiri giriş sözü ilə Akademiyanın prezidenti Akademik Akif Əlizadə açıb. Alim Ulu Öndər Heydər Əliyevin Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin 1969-cu ilin avqust plenumundakı çıxışını xatırlayıb. Onlar çox da investisiya qoymağa can atdılar və hələ şübhə edirlər ki, Azərbaycanın taleyi nə olacaq? O qədər inan vardı Heydər Əliyevə ki, onlar gəldilər. Neftlə bağlı ümummilli lider Heydər Əliyevin iştirak etdiyi iclaslara Geologiya İnstitutunun direktoru kimi qatıldığını xatırladan Akif Əlizadə hələ o zamanlar Ulu Öndər tərəfindən Azərbaycan neftinin idarə edilməsinə dair səsləndirilən fikirlərin ölkə üçün əhəmiyyətindən bəhs edib. Alimlərimizin zəhmətini yüksək qiymətləndirən Heydər Əliyevin elmə göstərdiyi diqqət və qayğıdan danışıb. Anım tədbirində Akademiyanın vitse prezidenti Akademik İsa Əbibbəyli çıxış edərək Azərbaycançılıq ideologiyasının məhz ümummilli lider Heydər Əliyevin adı ilə bağlı olduğunu qeyd edib. Heydər Əliyevin xidmətləri və qayğısı sayəsində xalq tarixinə, dilimizə, milli adət-ənənələrimizə sadiq nümunələrin meydana gəldiyini, yeni məktəblərin formalaşdığını, dünya azərbaycanlıları anlayışının yarandığını diqqətə çatdırıb. Sonra Azərbaycan Respublikası Milli Məclisinin İctimai Birliklər və Dini Qurumlar Komitəsinin sədri, Yeni Azərbaycan Partiyası icra katibinin müavini Siyavuş Novruzov Heydər Əliyev və Yeni Azərbaycan Partiyası mövzusunda məruzə ilə çıxış edib. Azərbaycan dövlətinin həyatında həlledici rolu olan dahi şəxsiyyət Heydər Əliyevin xalqa xidmətlərindən bəhs edib. Yeni Azərbaycan Partiyasının yaranması və inkişafı tarixindən danışan natiq, partiyanın bugün ümummilli lider Heydər Əliyevin siyasi kursunu uğurla davam etdirdiyini dilə gətirib. Daha sonra Azərbaycan Respublikası Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı, Heydər Əliyev və İslam Əmrəli mövzusunda məruzə ilə çıxış edib. Görkəmli dövlət xadiminin dünyanın hər yerində anılan bir şəxsiyyət olduğunu deyən natiq, Ulu Öndərin anım gününün bir çox ölkədə qeyd edildiyini bildirib. Mərhum liderin Azərbaycan xalqı üçün böyük bir iz qoyduğunu diqqətə çatdırıb. Nərmin Abbaszadə, Ziya Xuduyev, Vaqif Abzadə, Elm TV.